Hər kəsə salam, əvvəlcə abunə olmağı və videonu bəyənməyi unutmayın. Aparıcı Xoşqədəm Hidayət qızı və müğənni həyat yoldaşı Doğuş yay tətilinə yollanıblar. Axşam az xəbər verir ki, cütlük istirahət üçün Avropaya yollanıb. Onlar Almaniyada istirahət edirlər. Doğuş əkizləri Arda və Arınla Berlində çəkilən şəkilini sosial şəbəkədə paylaşıb. Hidayət qızı fotosuna əvvəl hamımızın böyük xəyalları var idi. Böyük şəhərlərdə yaşamaq istəyirdik. London, Paris kimi. Həyatımızda yanımızda çox insan istəyirdik. İndi isə hamımızın xəyalı dənizə yaxın kiçik bir qəsəbədə yaşamaqdır. Yanına isə səni anlayan birini almaq sözlərini yazıb.